Bir daha salam. 134-135-ci sualların izahını vermiştim. İndi isə 136-cı sualın izahını verirəm. 4 dənə sualdır burada. Bizim qrupumuza, Telegram qrupuna atılmışdı. Deməli, bildiyiniz kimi bu suallar şəbəkələrə aiddir. Şəbəkə maskalarına aiddir. İndi 136-cı sualın izahını verəcəm. Deməli, deyir ki 15.51.208.15 15.51.208.15 IP ünvanlı qovşağın, yəni qovşaq üçün şəbəkə ünvanı budur. Şəbəkə ünvanı 15.51.192.0. Maskanın, subnet maskanın soldan 3-cü baytının mümkün olan ən böyük qiyməti neçə olar? Biz demişdik ki, bu 134-cü sualın izahında demişdim ki, deməli, qovşağın IP ünvanının maska ilə birləşməsi, yəni daha doğrusu AND əməliyyatından istifadə edirdi. Baxın, IP AND maska bizə verirdi şəbəkəni. Bax, bu düsturdan istifadə edirik. Burada yəni hər bir okteta, hər bir bayta, maskanın soldan 3-cü bayta deyəndə 3-cü oktet nəzərdə tutulur. Məsələn, burada bizə deyək ki, bu qovşağın IP ünvanının 3-cü okteti 208-dir. Yenə də təkrar edirəm. Hər bir oktet yaddaşda 1 bayt yer tutur. Yəni, hər bir oktet 8 bitlidir, 1 baytlıq. İndi baxırıq ki, birinci və ikinci baytlar eynidir. Baxın, yazıram buradan. Bu 15.51.208.15 bu qovşağındır. Qovşağın IP-sidir. 15.51.192.0. Bu da şəbəkənin ünvanıdır. Və diqqət eləsəz, görərsiniz ki, birinci və ikinci, soldan birinci və ikinci baytlar, yəni birinci və ikinci oktetlər eynidir. Burada fərqlilik 3-cü baytdan başlayır. Nə edirdi? Bu IP and mask, yəni bizdə 3-cü baytlar nədir? 208 IP-dədir, 192 şəbəkədədir. Yəni 208 qovşağın IP-sindədir, 192 şəbəkənin ünvanındadır. Keçirdirik bunları, yəni yazırıq 208 and qovşaq and, hətta and-i biraz başqa qələmlə yazım ki, daha aydın görsənsin. 208 and maska, yəni maskanı bilmirik hələ ki, x yazıram yerinə, bərabərdir şəbəkənin 3-cü baytı 192. Və salam. Sonra, bundan sonra 208 və 192-ni biz keçirdirik ikilik say sistemində. Bunlar dekimaldadır, onluq say sistemindədir. 208-i mən yazıram. 128 üstə gəl 64, üstə gəl 16. Bu da eləyir, deməli 128, 1, 64, 1, 1. İndi burada 32 olmalıydı, yoxdur, yerinə 0 yazıram. Nələr yoxdur? Onları yerinə 0 yazıram. 16 var, yerinə 1 yazıram. Yəni 2-nin qüvvətləri də bunlar 128, 64, 32, 16, 8, 4, 2, 1 şəklində davam edir. İndi nələr burada var, altına 1 yazırıq, nələr yoxdur, yerinə 0 yazırıq. Qalan 16-dan sonra görürük, heç birisi yoxdur. 4, 8, 4, 2, 1 onların heç birisi yoxdur, hamısının yerinə 0 yazırıq. Bax, elə bir 8, 4, 2, 1. Bunların hamısının yerinə 0 yazıram.
Yəni 208-in ikili say sistemində qarşılığı oldu bu. Sonra 192-ni keçirdirəm ikili say sisteminə. 192 bərabərdir. Bu da 128 ise gələ 64 deməkdir. Yəni 1, 1 qalanlar 0. 1, 1, 6 dənə də 0. Və bunları alt-alta yazıram. 1, 1, 0, 1, 0, 0, 0, 0, 1, 1, 0, 0, 0, 0, 0, 0. Və bunlar endlə bir-birinə bağlanır, end operatoru ilə. 134-cü sualın izahında bu end operatoru necə işlədiyini demişdim. Yalnız true end turunun nəticəsi true verir. Yəni yalnız bir end birin nəticəsi 1 verir. Qalanları 0 verir. Bir end 0, 0 verir. 0 end 0, 0 verir. Yalnız birlə birin görüşməsi verir. Birlə birin kəsişməsi 1 verir. Şimdi baxın, burada bir dəqiqə mən düz yazmamışam. Bax bu 208'dir. Bax bu 208'dir. Mən end, yəni maskanı 208 nə? Bax 208 end maska. Maskanın yerine x yazıram. Maskanın x'lerini yazıram bura. Ondan sonra 192'ni aşağı. 192 yani 208 ilə maskanın ünvanı kəsişir endlə, yəni end operatoruna bir-birinə bağlanaraq 192'ni alır. 192 de bu idi. 1, 1, qalanları 0. Hə, indi dedik ki, yalnız bir and 1 bizə 1 verir. Baxın, aşağıda nəticə 1 çıxıbsa, deməli bu birinci x 1 olacaq ki, birinci x 1 olmalıdır ki, bir dəqiqə. Aha. Birinci x 1 olmalıdır ki, baxın, 1 and 1 bizə burada 1 versin. Həmçinin ikinci nəticə də 1'dir. Deməli, ikinci x də 1 olacaq. İkinci x'in də yerinə 1 yazırıq. Deməli, ilk 2 dənə bit 1 oldu. Maskanın ilk 2 biti, soldan ilk 2 biti 1 oldu. Qalanları 0 da ola bilər. Amma bir dənə burada bir nüans var. Bax, bu 1'in altındakı, burada bir dənə 1 var. Fikir verin. Bu 1'in altındaki x mütləq 0 olmalıdır. Yəni onun qaçan yeri yoxdur. Mütləq bu 0 olmalıdır ki, çünki nəticə burada 0 çıxıb. Mütləq o 0 olmalıdır ki, bura 0 olmalıdır ki, 1 and 0 bizə 0 versin. Və salam, maskada da əgər bir yerdə 0 əmələ gəldisə, ondan sonra hamısı 0 olur. Çünki maskanın yazılış qaydası belədir. Birlər, əvvəldən birlər düzülür, sonra sıfırlar gəlir. Yəni, belə bir hal ola bilməz ki, 1, 1, 0, 1, belə bir maska ola bilməz. Mütləq birlər əvvəldə qalanı 0 olmalı. Deməli, 0 buradan başlasa, bundan sonra olan bütün x-lər mütləq 0 olacaq. Gəlir onların hamısının yerinə 0 yazırıq. 0, 0, 0, 0. Hə, indi qaldı burada bir dənə x. Burada bir dənə x qalıb. O 0 da ola bilər. Yəni 0 ilə 0'ın da end bizə 0 verir. Və o 1 də ola bilər. Bax, bu 1 də ola bilər. Çünki 0 ilə 1'in bir də end operatoruna bağlananda bizə 0 verir. Amma indi bu 0 mı olmalıdır, 1 mi olmalıdır? Onu qaydırıq sualın şərtinə bir daha nəzər yetiririk. Ondan sonra onu təyin edirik. Bizə deyir ki, maskanın soldan 3-cü baytının mümkün olan ən böyük qiyməti neçə olar? Yəni, burada 0 da ola bilər, 1 də ola bilər. Amma ən böyük qiyməti deyirsə, biz bura 1 yazacağıq. Niyə? Yəni, bura 1 yazsaq, bu daha böyük ədəd alınacaq. Çünki 0 yazsa, 1, 1, 0, 0, 192'dir. 1 yazanda 224 olur. Yəni, biz mümkün olan ən böyük qiyməti axtarırıqsa,
çalışmalıyıq ki, maskanın tərkibində birlərin sayı daha çox olsun. Nə qədər bir yarada biliriksə burada, nə qədər mümkündür, yəni nə qədər çox yarada bilsək, o da bizim bu sualımızın şərtini ödəyir. Burada da bizim üçün əlverişlidir ki, bir yazaq ki, ən böyük qiymət yaransın. Amma buradan bir an önce biz bir yaza bilmirik. Niyə? Çünki burada mütləq 0 olmalı dedik. Yəni 0 da başladısa, ondan sonra qalanlar 0 olacaq. Vəssalam. Mümkün olan ən böyük qiymət oldu bu 3 dənə 1. 3 dənə 1 və sonra da sıfırlar. 5 dənə də 0. Bu da 224 deməkdir. Onunla say sistemində keçirsək, baxın. 0, 1, 2, 3, 4, 5, 6, 7. Yəni 7, 2 üstü 7, 2 üstü 6, baxın 2 üstü 5, qalanları 0'da onsuz da. 128, 64, 32 eləyir 224. Cavab 224. Ümidvaram aydındır. Növbəti sualın izahında görüşərik. Sağ olun.